Hanımislə həccə sallahu sәlәm olsun. Bu gün mən sizə hamam aksessuall, bahada danışacağam. Gördüyünüz kimi, burada şüşəli olan, şüşəsiz olan müxtəlif cür hamam aksessualları mövcuddur. İstədim əvvəlcə onları sizlə üküm paylaşım, daha sonra isə mən hansını seçmişəm və hansının da daha gözəli görünü, onu göstərmək istəyirəm sizlə üküm. Əvvəlcə onu deyə bilərəm ki, altı olan E, yəni hamam aksesuarları çox yaxşıdır çünki ola deməli tamalımızı qoya bilərik istənilən e, asılqanı ona asa bilərik yəni istifadə etdiyim bu sə hə hansı bir dəysə varsa, odan asa bilərik, asılğan formasında və daha sonra isə e, bu da həm də böyükdür. Sizə deyim ki, rahat bir şəkildə şampunlara yerləşir e, və çox yaxşıdır. Divara tam şəkildə oturur. E, və bu da bir böyük indi qoyacam və göstərəcəm ki, e, gündəlik həyatda insanlar nədən istifadə edirlər, hansı şampunlara da p eyni zamanda mən də sfadə edirəm. Onu sizlə hələ paylaşacağam. Əvvəlcə bizim evimizin olmazsa olmazlarımız olan qulaq çöpümüz var. Həmmən evində olduğu kimi. Daha sonra isə bunu mən sizlər üçün paylaşmışdım. Bu saç çox yumuşaq edir, çox effektivdir və ə, şampuna ə, vurduğum zaman saç qısqasına onu da paylaşmışdım sizə və daha sonra isə görürsüz bu daban altında bunu asmaq olub və evdə nəfəs sayına görə e Belə deyirəm, maçaq qasığı odan və daha sonra isə tapandaşıdır bu da ölkə möhkəm sütmək üçün onu qoydum. Bu isə çox effektivdir, inanın ki, əcəb isti olduğu zaman ayaqda qoxu təəyyül olsa, bundan deodorant vasitəsi ilə kimdi işdən sonra vuzsuz çox effektivdir və ayaq üçün çox yaxşıdır ki, heç bir i gəlmə və heç də tərlətmə ayağı. Yəni mütləq bundan istifadə edin deyərdim. Ə, və daha sonra isə bunu yaxından sizə göstərəcəm ki, dəfiq nə üçün lazım olduğunu, dəfiq görəsiz deyə. Və ə, daha sonra isə digər nədən istifadə edirəm, onu da sizlə üçüm paylaşacam. Vloğum səssiz olduqda ə, yazmışdılar məni izləyicilər, amma mən birçə səsli daha yaxşıdır. Ona görə də səssizlə etmək qərarına gəldim. Oysa splitdir və E, spiti qabın içərisinə, spit qabının içərisinə töküb həmçinin belə hazır formada qoyuram ki, halısı bir külək çıxanda əlimin altında olsun və çantama qoymaq üçün də istifadə edim deyə. O da toxiq e, qabının içərisinə spit tökmüşəm ki, tez bir zamanda istifadə edilməsi lazım oulduğu yerdə istifadə edilsin deyə. Ehvə, e, şampun da olmazsa olmaz olan he dəfə olduz mən Pantene Pravindi. Ən çox Pantendən istifadə edirəm. Pantene çay çəbəkləri yox idi. Mənim saçım üçün çox faydalıdır e, və bu, bu şampunda almışdım. Bu da yaxşıdır e, və bunun geli də var. İndi sizə göstərəcəm <coughs> bədən geli. Bu da çox effektlidir. Mən istifadə etdim. Çox xoşuma gəldi. E, Bunların ikisi bir yığda olur və e, kampaniya şəklində satılıb. Onda sizə deyim e, amma çox yaxşı idi effektivli şampunu da, yəni bədən üçün olanı da çox yaxşı idi. Və daha sonra isə hamamda istifadə etdiyimiz olmazsa olmazlarımız olan əlçək daim istifadə edirik. Və bunu da istədim sizinlə üçün paylaşım. Daha sonra isə bu qısqa e, mən əvvəlcib də olanda paylaşmışdım və yenidən paylaşıram ki, çox effektlidir. Və mənim saçma isə 2 dənə belə qısqa gədir və ona görə də onu qoydum ki, sizlər üçün göstərim. Daha sonra isə qısqadan e, sonra siz qısqanı qoymaq üçün ev şəraitində qaba göstərəm. E, o da belə qablarda satılır biomatlıq marketdə də. E, o da alıb istifadə edə bilərsiniz e, və hə həmişə ibtidə qısqa qoyduğunuz zaman bu qaba təşib qasqandısı saçınızsa qoya bilərsiniz və belə gözsüz çox gözəl oldu. Bütün bunla çox az biyyə tutdu. Yəni hamamda ona görə də sizlərə də belə bir hamam aksessuarı almağı tövsiyə edirəm. Əmin olun ki aldıqda ə, çox bəyənəcəksiniz. Bunu hətta on sizə deyim ki, bunu ayaq yolu üçün də qoymaq olar. Yəni o da lazım olan ə, nə varsa onun üzərinə qoyub istifadə edə biləsiniz. Ə, onu isə mən paylaşmadım çünki məndə mətbəx kanalı olduğu üçün paylaşmaq istəmədim. Amma mütləq bundan, yəni istifadə edə bilərsiniz. Bu da bunda sizə dedim. Əminəm ki, sizlər üçün faydalı bir video olmuşdu. E, mənə dəstək olan, kanalımı izləyən, bəyənən yol yazın. Hər kəsə sonsuz təşəkkürümü bildirirəm. Kanalına demək istəyirəm ki, əgər siz məni dəstəkləyirsinizsə, əmin olun ki, mən də sizə dəstəyəm. İzləyən hər kəsə sonsuz təşəkkürümü bildirirəm. Əminəm ki, bu hədəfəsinə müxtəlif videolar paylaşmaqla sizlər üçün çox ama çox faydalı olacaqdır. Mütləq kanalımı izləməyi qaçırmayın deyirdim. Hələlik